bacajan şəxsiyyətinə salam. Bu gün dekabrın 1-i təqvimə bundan sonra qırmızı rəngdə yazılacaq. Laçın işğaldan azad olundu. Amma həm də nəzərə alınmalıdır ki, məhz bu gün biz üçün növbəti illərdə, aylarda atılacaq addımların da start nöqtəsi kimi nəzərə alınmalıdır. Söhbət bundan sonra Qarabağ istiqamətində atacağımız addımlar, ümumiyyətlə regionda atacağımız addımlar və Azərbaycanın növbəti inkişaf mərhələsi. Bütün bunların hamısı təbii ki müzakirə olunacaq bütün bunların hamısı həyata keçiriləcək və bütün bu məqamların hamısında bizim hər birimizin yeri və rolu var. Sadəcə olaraq hər birimiz bu işi həyata keçirməliyik. Hansı məqamlar var? Nələrə əl atmalıyıq? Bundan sonra bizə nə gözləyir? Ümumiyyətlə Laçının işğaldan azad olunması bizə nələri verdi? Və Ali Baş Komandanın bu günkü çıxışında da bir sıra məqamlar var idi ki, onları mütləq hər birimiz başa düşməliyik. Bütün bunların hamısı da bağlı Real TV-də Milli flash. Zahid Orusov danışmaq istəyirəm. Zahid mənim hər vaxtınız xeyir, təşəkkür edən siz. Təşəkkür edirəm. Gözünüz aydın olsun, gözümüz aydın olsun hə. millətimiz, dövlətimiz olaraq. Amin. Zahid mən bu gün Laçın bizimdir. Və nəzərə alsaq ki, biz bu gün Laçının qansız, qadasız, güllə atmadan, itki vermədən almağımız bu biz üçün çox böyük uğurlardan biridir. İstə gəl ali başkomandanın çıxışlarına Bugünkü çıxışda diqqətlə qulaq asanda bir sıra məqamlar var idi ki, onlara xüsusi nəzər yetirmək lazımdır. Mənim üçün şəxsən çox maraqlı məqam nə idi? Düşmənin bizim torpaqlarımızdan istifadə edib 90 min ton, hələ bəlkə bundan da çox olub, az olmaz 100% buğdanın Almaniyaya getməsi. Hələ bu bəlkə də ən sadə rəqəmlərdən biridir. Nə qədər qızılımız, suyumuz, başqa yerə lazım olan məhsullar var idi ki, onlar hamısı gedirdi. Bu eyni zamanda gələcəkdə Azərbaycanın inkişafı üçün atıla biləcək çox vacib addımlardan biridir. İlgar bəy çox doğru deyirsiniz. Əminəm ki, ən yaxın zamanda Ermənistan ümumiyyətlə bu müharibədən itkilərinin hamısını bütün sahələr üzrə heç ömür söz daxililərində hesablamağa çalışacaqlar. İqtisadiyyatı 10 illər ərzində yalnız işğal reallığına bağlayanda nə olur? Hı. Hali baş komandanımız onu qeyd etdi. Yəni Qubaqullar müəyyən bir ərazi ilə götürdülər, amma ondan faktiki olaraq dediyiniz kimi istifadə etdilər və bu dövlətçiliyin fundamental əsaslarını formalaşdırmağa imkan vermədi. Yəni böyük beynəlxalq iqtisadi əlaqələr, siyasi əlaqələr, mədəni əlaqələr, daimi tranzit məkanını olmaq, ən mühüm arteriyalarda öz mövqeyini qazanmaq fürsəti. Əslində İlqar bəy, bizim yaşımız imkan verir, 90-cı illərdən bu savaş həm də ona görə törədilirdi ki, region dövlətlərinə hələ götürsünlər. Ha. Onların müstəqilliyinin boyuna limit qoysunlar. İqtisadi sərvətlərini sömürsünlər. Amma bu daha çox Azərbaycanla yönəliyi idi. Çünki Ermənistan faktiki olaraq bu cür təbii zənginliyə malik deyil. Bax maraqlı olar. Öz coğrafi mövqelərinin hansısa mənada üstünlüyündən danışırdılar ki, Rusiya, İran, ha. Türkiyə, Qərb, Rusiya və s. arasında bir hövzə ola bilərlər. Faktiki olaraq əslində 2018-ci ildəki o məlum ə küçə və meydanlarda baş qaldıran o isyanlarda da bu geosiya politika önəmlidir. Bu hər bir söhbətin mövzusudur. Onu demək istəyirəm ki, Dağlıq Qarabağın bu illər ərzində işğalda saxlanmasının nəticəsində ermənlərin otursunlar, qazançlarını saysınlar ki, nələr olub. Amma gördü, görürlər, yəni bunu realistisində orada təhlil edənlər görürdülər ki, bu 100 milyardlarla dollar itkilər deməkdir. Real olaraq belə Çünki investisiyalar qoyulmursa, tranzit məkanı olmursa, dəmir yolları işləmirsə, lojistika yoxdusa və sair bir çox məsələlərdə bu itkilər. Amma 44 günlü müharibənin itkilərini onlar ayrıca hesablayacaqlar. İnsan resursu baxımından çünki əgər 5000 ya 6000 erməni bu savaşda həyatını itiribsə, o artıq 5 deyil, 20000 idi. 25000 idi. Çünki bir gedib bir şəxsin evladına o yəni alaca idi, ona ailə quraca idi. 2-3 evladın Hı. dünyaya gəlməsi halında onun demoqrafik durumu dəyişmiş olacaqdı. İllahdakı demoqrafik soyqırım, ölüm yaşayan özlərinin o məlum bədnam siyasəti fonunda. İkinci tərəfdən ə, bu yəni iqtisadi itkilər heç şübhəsiz ki, yalnız tanka topa verilən və hərbi baş komandanımızın bu gün çox uğurlu bir şəkildə bu mübarizənin yekunu olaraq bəyan etdiyinə rəğmən Yalnız o rəqəmlərdən təbii ki, məhdudlanmır ki. Bu qısa müharib yəni, müharibə, yəni iqtisadiyyatı müharibə resslərinə, hərbi resslərə keçəndə bütün iqtisadiyyat yalnız o qaydalara tabe etdiriləndə, yəni sənaye institutlarını, birliklərini, xarici ticarət əlaqələrini ancaq sanki silah almağa, ha. texnika almağa yönəldirsən, baxmayaraq ki, onun mütləq əksərinin pulunu verməmsən. Bu halda bunun çox baha qiyməti var. Yəni bu iqtisadi itkilər Hı -hı. Ə, səndə ə, normal çalışmalı olan zavodlar, fabriklər və s. özünkü olmadı. Bu da sənin Qarabağ üçün itkilərinə yazılmalıdı. 44 gündən sonra sən daha da asıllığa düşmüş oldun. O o izdan cənab prezident qeyd etdi ki, Ermənistanda nə özümüzündü ki, nə sizə məxsusdur. Doğurdan bu bir fəlakət nümunəsidir əslində. Yəni bu cəhətdən Ermənistanın həyatını o ə, fail state deyirlər. Yəni hə itirilmiş dövlət, oturuşmamış dövlət, yarana bilməyən dövlət nümunəsidir. Bu məsələn ikinci tərəfidir. Yəni insan resursları, iqtisadi itkilər, o cümlədən sizin qeyd etdiyiniz məsələ. Elqar bəy, bilirsiniz, e, Dağlıq Qarabağ müharibəsinin nəticəsində, yəni bu savaşın bu, bu bizim üçün vətən müharibəsinin mərkəzində. Ermənistanda e, miqrasiya nə qədər güclənəcək? Dövlət e, yəni dövlət böhranı ki, əslində onun ə e, kövrəyə əsasları vardı. O zaten gətirib suyunun şəkildə Qarabağ-a bağlanmışdı və bu heç bir halda Qarabağ özünü maqnit kimi çəkib orada da məhv eləyiciydi, orada da dəfn edəcəkdi. Nə qədər ki gözü sağa-sola hər gün çıxıb ordan baxır o adam. Görür ki dağılmış Azərbaycanlı evləridir. Burda necə həyat qurmaq, sürdürmək olar? Burda necə ömür yaşama olar? Burda necə gələcək planlarını qurmaq olar? Evlənmək, təsərrüfat qurmaq, böyük investisiyalar etmək olar. Bu olmadı. Eləcə də bu nüvə silahı, bu mina, həsəndə minalanmış ağdam deyil, minalanmış Zəngilan və yaxdakı Füzuli deyil, minalanmış Ermənistandır. Minalanmış dövlət Ermənistan dövlətidir. Onun fonunda bunlar ə, həmin əraziləri dediyiniz kimi taxıl plantasiyalarına, üzüm plantasiyalarına, tütün plantasiyalarına çevirdilər. Ermənistanın ümiyyətlə bir illik taxıl istehlaki 650 min tondur. Bizdə 4.5 milyon tondan artıqdır. Müqayisələri hər kəs əldə edə bilər. O cümlədən onun 90 min tonunu Azərbaycanın həmin ərazilərindən götürürdülər. Və siz təsəvvür eləyin ki, bu o yalnız özlərindən becərdikləri 180 min ya 190 min tondur. Ona görə də Canape siz qeyd etdi ki, bu azqal onun yarısıdır. Qalan o dediyimiz kimi onun 90 faizindən çoxunusa Rusiyadan və digər ölkələrdən ixrac edirlər. Belalina bu müharibənin nəticəsində nə baş verəcək? Mən O'Brien-a dedim ki, bəli, bu sübut edir ki, özgə torpağından sənə çörək olmaz. Özgə torpağından, yəni müvəqqəti olar. Amma sənə, eee, vətən olmaz. Özgə torpağından sənə dövlət olmaz. Amma O'Brien-la bu müharibənin nəticəsində Ermənistanda çörəyin qiyməti artıq taxıl və un um məhsullarının qiyməti artmış olacaqdır. Hı hı. Bu o deməkdir ki, qarşıdakı dövrdə Ermənistanda acılıq tamamilə real bir Ə, yəni perspektivdir. Ona görə də mən hesab elirəm ki, ə, biz əslində itirdiklərimizi, itkilərimizin 20% olaraq bərpa edə bilməmişik. Bu 100% ilə ölçülmür. Azərbaycan iqtisadi cəhətdən varlanır. Azərbaycan su mənbələrinə görə özünün imkanlarını genişləndirir. Azərbaycan təbii zəngin o nemətləri ki var ki, Kəlbəcər ilə o məlum sərhəddə ki, bizim cəngavər oğullarımız, o uğur idi əskərlərimiz az qədər 4 metr, 5 metr məsafədə ə. görürsüz dayanıb sizin Ə, o qadrların bir çoxlarının canlı olaraq sizcəyinizsiz. Mən buna görə təşəkkür edirəm sizə. Və digər ərazilərdə, o cümlədən Laçının özündə, Hı -hı. Laçının özündə o təbii zəngin nemətlərimizə, o cümlədən o meşə zənginliklərinə Azərbaycanın qaytması, müharibədə çəkilən xərci çox qısa bir zamanda dəf etməyə və daha böyük o x o bölgənin iqtisadi cəhətdən gəlişməsi, qurulması, inkişafı üçün addımlar atmaq imkan verəcək. İndi danışırsınız mən sadəcə olaraq Ermənistanın növbəti ilini özüm üçün təsəvvür eləmək istəyirəm. E, kifayət qədər güclü məhsul bunların əlindən çıxdı. Qarabağda artıq heç nə eləyə bilmirlər. Digər tərəfdən Ermənistanın iqtisadiyyatı dediyiniz kimi minalanıb, həmin min apartlayıb iqtisadiyyatı darmadağın eləyib. Ordusu yoxdur. Siyasi nöqteyi-nəzərdən vəziyyət həddən artıq gərgin. Digənə də orada hər nəsə partlaya bilər. Və belə olan halda üstə gəl hələ nəzərə almaq lazımdır ki, Azərbaycan bir müddət ərzində Ermənistanın bizə vurduğu ziyanı konkret olaraq hesablayıb ortalığa qoydu və bu həddən artıq Ermənistan üçün fantastik bir rəqəm olacaq. Belə olan halda bu hələ nəzərə alsaq ki, Erməylər hələ də revanş ideyası ilə yaşayırlar, hələ də fikirləşirlər ki, onlar yox mütləq və mütləq onların aləmində itirdikləri əraziləri geri qaytarmalıdılar. Fakt belə çıxır ki, iqtisadiyyatı tam məhv olmuş. Yeməyə heç nə tapmayan və revanş ideyasını yaşayan bu ölkənin faktiki belə çıxır ki, yaşam realimsiyadadılar da belə çıxır ki. Elqan bə, çox o, yəni düzgün ümumiləşdirmədi. Mən sizə deyim ki, əgər bundan sonrakı dövrdə ə, Ermənistanın çərəsində və ya onun xaricinə dünya erməniliyi və yeri gəlmişkən realist hesablamalarda olan çox az sayda ermənlər də var. Onlar deyir ki, Türkiyəyə iddialarımızı dayandıraq, Həm. şərt qoymadan münasibətlərə gedək, sərhədləri açıq Azərbaycanla qarşı bu iddialarımızdan geri çəkilək. Əks halda bu, bu dalana dırənmiş ölkə, ki, cənab prezident qeyd etdi ki, işğal səbəbindən Həm. 10 illər ərzində siz nə ləhr etdiniz? Onlar qeyd edirlər ki, yəni bunu düşünənlər çox az saydıda olsa var. Amma deyirlər ki, diaspor artıq tələbimizə qərar verməlidir. Diaspora o ayrı millətdir. Erməni odur ki, gəlib burada yaşasın. Qaranın bürcəsinə vəsait ödəsin, bilavasitə buranın məskunlaşmasında rol oynasın. Artıq bunu yavaş-yavaş belə deyərkə edirlər. Min illik özün üçün bir uydurulmuş tarix yaradan. Mən hərdən deyirəm ki, bunların doğrudan dəyərli tarix varsa, mifik tarixi var. Sarsıntısıdı bu cünü var, amma hər hansı bir gələcəyi yoxdur. Bundan böy dəbəxtlik yoxdur. Və yerə gəlmiş ki, Ermənistanda Azərbaycanı bu dəqiqə daha çox izləyirlər. Erməni xalqi özünün taleyini Azərbaycanla hər hansı bir formada gələcəkdə axtar. Rodder kəliyir ki, öz liderləri bunu verməyəcək. Çünki o liderlər ona o günə qoydu. El qar biz 90-cı illərə qayıtmaq istəmir, hətta xayalda belə. Çünki o bizə ağrılar veribdi. Təqvimimizi xeyli qaraldıb, həyatımızı qaraldıb. Milyonlarla insan insanımıza bu boyda zərbələr gəlibdi. Ancaq mən sizə deyim ki, 93-cü ildə ıı, Azərbaycanın bölgələrindən birindən baş qaldıran bir hərbi qüvvə vardı ki, hmm. kim hakimiyyəti götürmək istəyirdi. Yaxdakı xalqın tələbi, israrı, duaları o liderin üzərində idi. Ondan imdad gözləyirdi, nicat gözləyirdi və onda tapdı. Digər başqa siyasi qüvvələr də vardı, deyirdi ki, şəraitdə onlar önə çıxarlar. Amma Ermənistanın bu gün məğlubiyyətinin bir spesifik tərəfi var. Bu çox önəmli bir məsələdir. Onlar həm dünənlərini uduzublar, və ya dünənki liderləri, rəhbərləri, komanderləri uduzublar. Generalları uduzublar və həm də gələcəyini uduzubdur. Çünki elə bir qüvvə yoxdur meydan açsın. Desin ki, mən götürürəm hakimiyyəti. Cavabdehliyi də mən daşıyıram. Yəni siz görün, ha bu çox bu çox qeyri-adi bir hadisədir. Və biz buna görə deyirik ki, 1945-ci ildən sonra bu cür sazişlər demək olar yoxdur. 2. Soyuq bir müharibədən sonra da yoxdur. 3. Rusiya onun lideri Putinlə imzalayaraq onun 10 Noyabrdan sonra siyasi diplomatik gücüylə şir qaytarılan ərazi nümunəsi yoxdur. Bu Azərbaycanın doğrudan da dünyada nümunəyə çevirir. Mən deyirəm ki, İmam Əliyev dünyanın lideridir. Və bu hadisə heç şübəsiz ki, onu necə deyirlər, mütləqləşdirdi. Biz deyirik ki, Azərbaycan dövləti dünyanın ən mühüm dövlətlərindən birinə çevrildi. Biz ilin xalqına çevrildik. Hə, iki cəfədə savaşıırıq. Qeyri-adi bir zamandır. Qeyri-standart bir zamandır. Doğrudan da biz sanki elə bilin Bir sıra hallarda əlimiz, qolumuz bağlandı. Biz kimis deyər ki, bu gün Laçın kimi bu əzəmətli yüksəlliyi, bu parlaq hadisəni min illik tariximiz üçün bu böyük epopeyanı səlnaməni ə, elə bilin, ə, karantində ayaq əli qolu bağlı keçirik. Bunu hamımız elə Laçında böyük izdihamla qeyd edilərdik. Elə bir vəziyyət yaradıblar ki, ölüm olsun o ermənilərə. O əraziləri də elə minalayıblar ki, siz gördüz bir ailə orada nə faciəni yaşadı. Yəni özlərindən sonradan qoyduqları iz minalı izlərdi. Məgər Azərbaycanların orada elə izlər qalmışdı. Bizim orada fərqli bir tariximiz qalıb, fərqli bir mirasımız qalıb. Azərbaycanın o burası ayrıdır. O erməniçilik ki, bu günləri Zəngiləndə, Cəbrayılda, Qubadlıda o semaylandı. Hər bir erməni utanmalıdır, xəcələr çəkməlidir. Deməldik ki, niyə dağıtmışıq oranı. Elqər bəy, mənim üçün doğuran bu günlər həm də bir mənəvi psixoloji baxımdan çox yəni ə, fərqli bir dövrdürdü. Çox maraqlı bir dövrdürdü. Yəni elə bilin, üst üstə ə, biz 100 ilin hadisəsini qısa sıxılmış bir dövrdə bir aya, iki aya yaşayırıq. O o zdurdan bunun ə, yəni qələbənin həzm olunması bu noyabr ayının qələbə ayı kimi qeyd olunaraq artıq dekabrdadır keçidin baş verməsi, Kənar prezidentin yeni strategiyanı elan etməsi, yəni hərbi zəfərlə biz hansı əraziləri azad etdik, Hı -hı. siyasi diplomatik zəfərlə bura gəldik. Bundan sonraki xalq, ordu, ali baş komandan çiyin-çiyinə daha böyük strategiyalara gedir. Və geri gəlmişkən, lakin zamanında, yəni Zəngəzur maralının bir ha, hissəsi olub. Bə. Bu cəhətdən də əhəmiyyətlidir. Amma mən bir erməni axtarıram ki, bir dənə erməni içərəsində normal tapılıb desin ki, a, biz bu zəngilanı niyə bu günə qoymuşuq axtarmayın. İnanırsınız, bu bu qədər rəzillik olmaz. Bir nəfər demir ki, o ərazini biz tutmuşduq, istəyirdi ki, yenə içərəsində Levon Terpetrəsyanın komandasının üzvlərindən barmaqla sayılacaq qədər adamlar deyir ki, biz özümüzə zərbə vurmuşuq və beynəxalq fitvaya getmişik. Biz Azərbaycanla qarşı savaşda yer almaqla daha çox özümüzü itirmişik, özümüz məğlub olmuşuq. Faktiki olaraq Azərbaycan sıyrıldı çıxdı o ə, yardı o labirinti o tələdən çıxdı onun müstəqilliyi və azadlığı üzərində sərvətlərin üzərində qurulmuş oyunlardan çıxdı Azərbaycan müharibəsinin nəticələrindən çıxa bildi müharibənin ən ağır nəticələrinə Ermənistan düşər oldu dediyimiz kimi ona görə də Qarabağın onsuz da gələcəyi hər zaman Azərbaycanlı idi bu yüz illər də belə idi və cənab prezident də qeyd edir ki hağ da o, o yəni xan kəndinə yol insanlarımızın beynində hətta bunu bir qədər riyazi düstura çeviriblər. 3x + 1a = Qarabağ. Yəni, xocavend, Xocalı və Xankəndi + Ağdərə necə olacaq? Orda hansı bayraq olacaq? Yalnız Azərbaycan bayrağı olacaq. olacaq. Bunun cənab prezident bəyan etdi. Hansı qanunlar və konstitusiya işləyəcək? Azərbaycan, Azərbaycan konstitusiyası işləyəcək. Hər hansı bir ermənin orada yaşanması necə olacaq? Cinayətkarlar necə olacaq? Ərayiqin, Ərayı Karutunyanın tarixi O adamların hamısı cinidir. Və əgər onlar oradan başlarını götürüb gedəcəklər sözlərini sax qalmaq üçün bu gündən keçsinlər. Dünənən oranın tərk ediləsindən əvvəlcə tərk edilirlər. Lakin biz bilməliyik, Qara Qabağ Azərbaycan elə bir güclü məkana çevirəcək ki, elə bir e, yəni artıq orada milyonlarla insanımızın yaşanmasına rəğmən iqtisadi cəhətdən, mədəni cəhətdən, infrastruktur baxımından, yəni investisiyaların artıq gəlişi Elə bu sözü deyərkən xatırlayıram. Avropa Birliyi onu öndərə o vaxtı xahiş eləirdi ki, hansısa bir hissədən əgər bu konflikti çözmək olarsa, onlar hə. 1 milyard avro pul verməyə hazırdılar. Bölgedə bəlkə iqtisadi risklər vasitəsilə problem çözülə. Buyur versinlər indi. Avropa Birliyi o vəsaitləri ayırsın qoy. Amanat prezident Qarabağ savaşının, yəni 2-ci Qarabağ müharibəsinin, bizimki vətən müharibəsinin sonucunda bölgedə yeni arxitektura elan elədi. Biz bu bölgədə qardaş Türkiyə, hansı ki bu savaşda qələbiyyətimizdə mühüm mənəvi, siyasi, geosiyasi bir ə, yəni bir strateji müttəfiqin, hərbi müttəfiqin hansı rol oynayarsa, onu o missiyanı yerinə yetirdi. Türkiyənin, Rusiyanın onun dillər arzında Azərbaycanın Rusiya ilə düzgün siyasəti, onun bütövlüyünü tanıma, Qərbim vasitəsilə ona qarşı forpost olmama siyasəti nəticəsində biz bu ə, yəni yeni bir davranışlar gördük özümüzə qarşı. O cümlədən İranla münasibətlərimiz regionda fərqli bir iqtisadi, siyasi, geosiyasi bir formatı təsis eləməyə, qurmağa imkan verir. Bunu kim meydana gətirir? Azərbaycan. Onun mərkəzində kim dayanacaq? Azərbaycan. NATO, Rusiya dialoqu harda olurdu? Bakıda olurdu. Mədəniyyətlər arası dialoq harda keçirilirdi? Yenə də bizim ölkəmizdə olurdu. Onda İrqvanda deyil. Nə də is açıq deyə iş Gürcüstanda da baş vermədi. Qonşu ölkə kimi bu dövrdə Gürcüstan düzgün davranışlar sərgilədi. Amma biz siyasi məsələləri sadəcə şərh eləyirik. Onu deməliyik ki, onun da Qərbə yaxınlığı səbəbindən bölgədə hər bir tərəf onu balanslı bir mövqe sahibi kimi qəbul etmirdi. Hmm. O özdə Bakı, ə, yəni elə bir beynəlxalq siyasi diplomatik mərkəz idi ki, bu qələbə də bizim müttəfiqlərimiz həddən artıq çox oldu. Biz daha çox yeni-yeni dövlətlərlə əlaqələr qazanacağıq. Biz bu savaştan yeni hər hansı bir düşmənlər özümüzə qazanmadıq demək olar. Yeganə olaraq Fransanın uzun on illər ərzində keçəndə olan siyasəti üzə çıxdı. Hə, elədir. Fransa ilə bağlı həqiqətə də mən diqqətlə o hadisələrə baxırdım və ə, qısa da olsa mən bir məqamı sizdən ə, almaq istəyirəm. Laçını işğaldan azad elədi. Gələcəkdə konkret olaraq Azərbaycan vətəndaşının üstünə düşən funksiyalar. Biz artıq düşüncə tərziyimizdə tam dəyişməliyik, çünki qalibi nəcür düşünüb, nə etməli vətəndaş olaraq, qısa da olsa zəhmət olmasın. İlqar bəy, biz mütləq birinci növbədə tarixdən çox böyük dərs almışıq. Mm -hmm. Biz artıq ə, doğrudan da yeni millətik. Xaqdan millətə keçid müharibədə zəfər hesabına baş verir. Bu dünya tarixində belədir. Mm -hmm. Və ikinci tərəfdən biz başa düşməliyik ki, oranı güclü həlqəyə, güclü dayaqımıza çevirməyimiz üçün Hamının silahlanmağa ehtiyacı yoxdur. Qarabağ elimlə, təhsillə, iqtisadiyyatla sipərə çevrilməlidir. Bütün düşmən dairələrin qarşısında. Bilirsiniz, Qarabağ üzərindən kimsə hesab edirsə ki, Qafqaza sahib dursun, Azərbaycanı idarə etləsin. Axı bir alət idi, bir vasitə idi, bir təzliq silahı idi Qarabağ. Uzun illər bizim bütün regionun ə, yəni çökdürmək üçün və əslində separatizm burdan sıxlayıb getdi Sovet məkanını. Ona görə də hər bir Azərbaycan insanı qolunu çilməyib Qarabağ quracaq. Bu millət qurucu millətdir. Bu millət e, qoçaq millətdir, e, bacarıqlı millətdir. Mən çox arzuluyuram, bayaq da bir başqa televizidə olarkən söylədim. Qanı, canı e, getmiş o torpaqda olan insanlar, həm e, yəni o torpaqdan e, o işğal nəticəsində çıxan insanlarımız, o cümlədən şəhid ailələrimizin Əskər ə, əskərlərimizin orada o torpaq ayrılsın olaraq evlər tikilsin, orada eşik qursun, həyatı olsun, ora daha möhkəm bir qalaya çevrilsin. Qarabağ özü boyu Şuşa kimi bizim üçün qala olsun. Biz artıq bu bu halda Xanlar prezidentin o tarixi müraciətlərinin, qey səhfdə kitablara daxil olunacaq o müraciətlərində dediyi kimi ə, bundan sonrakı dövrdə gələcək hər hansı bir nəsle bizdən mənfi bir miras qalmayacaq. Minnettaram sizə. Çox Siz sağ, olun. sağ olun. Uğurlar. Sağ olun. Zahid müəmməd danışanda bir termin gəldi, vermə, mən bilməm, necə düzgün olardı? Erməniyizm. Çünki həqiqətən də biz düşmən, qəsibkar, varvar, var, xain, cəllal bütün bunların hamısını ermənlər hər halda Dağlı Qarabada bizə göstərdilər və bütün bunların hamısı birləşərək də bir erməniyizm termini birdən-birə veriləndə yarandı və həqiqətən də biz bu erməniyizmə mübarizə aparmaq üçün Qarabağ özünü, özümüz vətəndaş olaraq mütləq qovaya çevirməliyik. Salamat qalın. Əsas odur.